nə medal istəmirəm, nə veteranlıq istəmirəm, heç tad istəmirəm. Onun olsun anamın coğruna, heç tad istəmirəm. Məni gəl sağat deyirəm. Bildiğim başıma dönərəm. Sağa. Bir müddət öncə sosial şəbəkələrdə çıxış edən Cəlilabad rayonundan olan Qazi Fariz Ağayev onun diqqətdən kənarda qaldığını, 44 günlük vətən savaşında yaralanaraq işləmə qüvvəsini itirdiyini və bunun üçün də ailəsinə baxa bilmədiyini bildirmişdi. Hər zaman olduğu kimi məsələni dəqiq araşdırmaq üçün Kanal 13 olaraq Qazimizin yaşadığı Cəlilabad rayonunun Göytəpə şəhəri adlanan əraziyə yaşadığı evə yollandıq. Çəkiliş zamanı Qazimiz ona köməklik edildiyini, onun səsinə Azərbaycan xalqının xeyirxah şəxslərinin səs verdiyini və maddi dəstək də edildiyini bildirdi. Onu da qeyd etdi ki, onun müalicəsi üçün artıq aidiyyəti qurumların hərəkətə keçdiyini və yaxın zamanda xəstəxanada müalicə alacağını bildirdi. Biz də Kanal 13 olaraq bir qazimizin də probleminin həll edilməsini görmək bizi həqiqətən də çox sevindirdi. Gəlin daha ətraflı qazimizin dilindən eşidək. Mən Ağay Fariz Hidayətoğlu, 1990 təvəllü, iyulun 29-u anadan olmuşam. Döyüşlər başlayanda könüllü qatırmışam. Hal-hazırda vəziyyətim normaldır. Canan prezidentimizə çox təşəkkür edirik. Allah onu qorusun, Allah millətimizi qorusun. Hansı qurumlar sizinlə maraqlandı? Kimlər gəldi? Sağ olsun dövlətçilərdədir hamısı. Öz təşəkkürümü bildirirəm. Sağ olsunlar, Allah canlarını sağ eləsinlər. Allah dövlətimizin canını sağ eləsin. Allah bayrağımızı uca eləsin hər zaman. Sağ olsunlar, hamısı maraqlanın. Mənlə malcələrimi də davam etdirəcəm inşallah. Yuxarılardan zəng vurublar, tapşırıblar ki, hər bir şey yaxşı olacaq. İnşallah müalicələrini davam etdirəcək. Sizi hardan müalicə etdirəcəklər deyib? Sentyabrın 27-sindən sonra inşallah Respublikanın xəstəxanada müalicə elətdirəcəm. Maddi şeylə sağ olsunlar, elə Azərbaycan millətimiz adım var olsunlar. Səsimə səs verdilər. Allah bayrağımızı uca eləsin. Nə tə uca eləmişiksə, hər şey həll olunub. İnşallah yaxşı olacaq. Allah bütün şəhidlərimizi də rəhmət eləsin. Allah yaxşıların canını sağ eləsin. Allah dövlətimizi qorusun.